Araz baba, Can baba. Eşitirsən mənim sesimi? Tofiq babanın nəvəsiyəm mən. Şəhlanın qızı, birinci nəvəsi, Şəhzadə kimi böyümüş nəvəsi. Bu şeydə Məhəmmədi Kürdəxanlıda yaşayıram. Bütün Bakı sənindir də, Azərbaycan 99%, yəni Bakısı da Tofiq babamın nəslindən. Fondlara pullar keçirdən bu cırıqların, bu küçə itlərinin, bu məcburi köçkün, qaçqın deyib gezin özünə qalanların burada. Burada mən Tofiqin nəvəsi uşaq oturub evdə uşağına sataşırlar. Bax maşınlar zətlər gəlib evin işığı zadı bura salırlar. Burnumdan qan zad gəlir nervıdan, əlim ayağım əsir, dərman içirəm. Ondan heç vecdərini deyil. Özləri üçün daşşaqlarını aralayıb gezirlər, oğraş. Çingizi öldürüb gəlib burada oturan oğraşlar, arvadları da skameykada aralayıb dəməklərini oturublar bir qeyrətcəsinə. Mən burada əziyyət çəkirəm. Araz baba, Can baba, eşitirsən mənim sesimi? Bütün mamanın, qohum əqrabaları hamısı bu bir qeyrətlər məhəlləsində bir namus öz pox vedrlərini götürüb öz başlarına yaxmaqdansa Tofiqin uşağı, Tofiqin adına, şərəfinə, ləyaqətinə söz getirirlər. Bu göt verənlər, bu sikilmiş qancıqlar sulayıcı. Boz maşın da burada gəldi yanır, gözləyir ki, mən durum burada geyim pəncərənin qabağında oturub çörəyimi, çayımı içə bilmirəm. Bu göt verən Petuxun əlindən, balaca boy Petuxun, vayenlidir, bilmirəm nədə sikilmiş qancıq. Gəlib burada saxlayır, mənim evimə işıq salır bu Petux bilət. Bunu yığışdırın da buradan, bu göt əskisini. Obşu sülaləsi ilə bir yerdə.